Pambıqçıların ümumiyyətlik müşahirəsində yaxın illər ərzində pambıq istehsalını azı 2 dəfə artırmaq vəzifəsi qarşıya qoyulmuşdur. Bu yaxınlarda Azərbaycan SSR-i Ali Soveti Rəyasət Heyətində SSR-i Həmkarlar İttifaqlarının 50 illiyi ilə əlaqədar olaraq təsif edilmiş Həmkarlar İttifaqları fəallarından bir qrupuna orden və medallar verildi. Bakıya çağırdılar məni. Getdim, 37 nəfər adam idik. Hamımız yığışıb söhbət elədik, hamısı savadlı, mən savadsız çıxdım. Keçişəm də, nə biləm, elə başım açıb işləyirəm. Dedi ki, Şamama, hə sözü deyəndə bəlidir, yox sözü deyəndə xeyirdir. Hə, yox, danışma. Savadsız Heydər Əliyevin qəbilinə getdi. Dedi, və bir belə yığırsan və sənin adını heç çıxmır. Dedim, yoldaş Əliyev, mənim ya Qalxızda, ya İranda, daim yoxda. Heydər Əliyev dedi ki, indi səni daim qoyunduğundan çıxartdı. Dedi, heç eləsə da bir yerə gedəndə, toya gedəndə, gələndə evinizdə davazad olmur ki. Dedim, yox, yoldaş Əliyev, yoldaşım heç nə, hökumətdən qorxur. Qınışqalar, hamısı o ordenlərin dəqamət qınışqasıdır. Ona görə bunlar hamısını yığı saxlamışam ki, gələcəkdə lazım olar. Biri, birdən dəyər biri saxtadır, biri dəyər yalanı alır. Bunları 500 şotdan sonra verdilər hər il biri. Sonra qəhrəmanana verdilər. Azərbaycana da Asafətə 4 çağırır, 20 il deputat olur. Bunlardakı nə qədir? Respublikanın qabaqçılıkçıları verdikləridir. Bax, bunlar hamısı hər il bunları almışam. Bir qəvəyə 50 manat da pul. Qəvəyində durur. Moskova 2 dəfə qurultaya getdim. Getdi, orada mən də başımı həmişə örtürəm. Heydər Əliyev şikayət elədir ki, sənin mayından başını açmır. Dedi, hansı mayında? Dedi, Şamam Əliyev. Dedi, onunla işiniz yoxdur. O savasız, özünün ağlını nə gəlir oraya. Hə, ondan sonra gedirdim qapıda, baldonu zadı qoyanda. Tez alırdım baldonu, deyirdirək, bizim Azərbaycanlılardır. Deyirdi, növbə dur, deyirdim, yox. Elə çatıran ki, baldonumu alırdım. Ondan sonra Moskova dolanda. İkinci Leylin ordeni verdilər, 74-də mi, biləm 84 neçədə Gerelov'la razı verdi Heydər Əliyev. Moskova'da Heydər Əliyev dedi, Şamama, gör sən hara çağır, getirir çağırmışsan. Dedim, mən də Allah qoysa Heydər Əliyev, çalışacağım ki, İranda o 3% kəsir olmasın. Heydər Əliyevlə görüşəndə elə bil Allah təala bana qorqanət verirdi. Elə bil, öz qardaşımla bir yaxın adam tanışam. Amma İraqım da çəkilirdi hamısı qorxu. Xəbərim olmuyor, aparırlar Bakıya, Skorpiyonmuş aparırlar. Deyir, zadın, başımın zadı çatmır. Oksini. İndi bax, o başımı aşağıya bilmirəm. Rəyim partlayır, deyirəm, bax, bunlar ne işləmir. Ömür deyir, qocalmışam, ürək deyir, yaşa. Hələ ömür deyir, qocalmışam, ürək deyir, yaşa. Azı kəlliyik. 120 kilo yığarım. 120 kilo. Ona görə bəlkə həm canım yox, həm də yaşlaşmış. Na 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 na.
Bir qız gəldi. Deyib ki, o şamma kimdir? Mən sabah onun qədəmlərini qıracağım. Sabahları gəldi, dedim külbaşına, ay araz. Üstündən təzəklər tullanır. Gəldi, gün ortayadan yığdı, gün ortadan sonra xəstəliyi tutdu, getdi. Elə o gedən şamama yığır Allahın köməkini. Azad bir qız girib bağam, azad bir qız girib bağam. Süzür boylana, boylana, aboylana, aboylana. Atlı beşkin gölünə süzür boylana, boylana, aboylana, aboylana. Qabaqda qəşək ağlarını yığırdıq, lopaları. Hökumətdən gizdin aparırdı. Onu gizlədirdik. O, bax, pambığın axırın düzündə milisiyələr, sabət çəkdirib, gəlib, deştəklər, deyirik, yerə bastırmamısınız? Hə, onu kimdə olurdu, çıxardırdı, töhmət verirdi. Gülay, mürəbbə getirin, moruq mürəbbəsi getirin. Bunların içə bilmədi. Zoğal öz məhsulumuz odur, öz məhləmizdə olurdu zoğal. Amma moruğu satın alırdı. Kilosu 5 manat olsa da, moruqdan alıb pişirirdik, uşaq yaxşı içirdi qışlar. Ərik nəçər qoruyur. Buna, burdan gedirik, rıttağa ayaqlayaq. Görmüşsün, rıttağdır. Ayaqlayırsın. Mart ayı 100 dənə cücə alırdım, 150 dənə, 100 dənə. Saxlayırdım iş vaxtına, tən hektar pambıq səflənirdim. May ayının üçündə çıxıb alaq vururdu. Onadan tökürdüm, məhləyə gəlirdi. Kim yer yesin, qonşulara dağılırdı, nə işə mə qalıb, mən bizə də çatır. Mən fermer oldum bu Sovet dağlarından sonra. Məndən qabaq Bakıda yox idi heç kim. Adilə Nazirinlə, Zadırla, hamısıyla keçdim. Yola çıxdı da, hamısı məni tanıyır, gedirəm. Sonra hara getdim, hansı banka getdim, dedilər, sən yaşlısın, sağa düşün.
İki dənə gəmişimiz var idi. O kəndimizə deyə o istədi. Oradan qaçırıb deyirdilər ki, sabah siyah olacaq. Gətirib o kanalda gizlədirdik. Ki, hökumət tutacaq, deyəcək ki, gəmişini saxlayıb. İndi istər 100 qoyun saxlayıb, istər 200 qoyun. Heç kim demir ki, haradan gəlib ara gəlsin. Amma sovet vaxtı biz anadan olmamışdı. Kimin 5 qoyunu varsa tutub türməyə qatırdılar. Bunu haradan niyə almışsan? Hər şeyə nalıq qoyurdular. Qədənör gedilər ki, nə, İlham Əliyev gəlir, ananla görüşəcək, get, deyinə səni deysin. Deyirəm, abala, o İranımızın qonağıdır. Mən ona şikayət eləyəmərəm, bax, onda İranla şikayətçi olar. İranın qonağıdır, nə olsun prezidentdir? Adam hər sözü deməz, güzür, bir püç. Nəz, biri yek oldu, biri balıq. Bir dəfə yazdı, bu kövərdə bir traktorçumuz var, bizim becərmə traktorçumuz. Bir də gördüm ki, bir xaral getdi. Düşündüm. Hə, dedim, o nədir, dedi ki, sən maxala, pəncərdir, göy-göyərsidir getmiş. Bir dənə də işçilərdən aldım yanıma. Allah hamd olsun. O hovuz var ya. Hovuzun böyle dedim bir hamur qat. O pencərin hamısını doğrarız kətəpşidir. Bax, katıf da gəldi. Ondan sonra poçtu müdürü gəldi, prokuror gəldi. Haradansa gəlirlər, gəlirlər burası nə var çay içmə. Hamısına qoyduq, yedilər. Derim, yaxşı vaxtlar asfaltar geyilir. Hər toy olduqca gərək ayrı don ola. O köhnə donu geyməzlər. İndi gəlinlər deyir ki, iş görür. Bax, çörəkləri hazır. Ondan sonra paltar yuanları hazır. Hər şeylər hazır. Qabı yuan da var, hər şey çıxır. Deyirlər ki, gedib işləmirlər ki, yorulmuşuq. Nə iş görmüşsən? Vallahi. Qazma vaxtı bir dənə daxalımız var idi, yerdən qazma inmiş, ev yox idi. Bir atam, bir anam, 8-10 dənə də uşaqdıq. Dördü mənim qardaşlarım idi, bir də mən 4 dənə. Atamın 2 qaynı idi, 2 qardaşı, anamın da 2 dayısı qızı. Hamısı o vaxtı müharibəyə getdilər, qaldılar, hamısı yetim. Düşdü bizim üstümüzə, anam baxırdı ona da. Biz o qədər mehriban ailəydik, indi Allaha şükür, Allah hamını mehriban eləsin. İndi evlatlarımı da elə atam, anam öğüt verdiyini örgətmişəm, hamısı bilir, nəvələrimi də. Mən də belə işə qursalandan, pambığa başlayandan, evlatlarımı balaca vaxtı o işə görə, çörəyə görə hamısını qoymuşam, taşımışam, bir dəfə onlar çölə çıxmayıb darvazadan. Hamı da deyirdi ki, Şamman uşaqları yaxşı uşaq. Məni kimi xoşbaxt adam heç kim ola bilməz. Var, variyyət, pul, ev, eşik, hamısı hava şeydir. Hərə bir məktəbdə, kitabda, azadda yaxşı oxuyur. Kitabla həvəs olan kimi. Mən də o pambıqla həvəs alırdım.
Bir günləri bu sahələrə qalxoz-qalxoz kəmsiyə qoymuş qoyurdular iranikçilərin. Bir gün bu katıl çıxıb hamısını gecə, gedib görüb ki, saxoz var orada, pambığa bir kötman dəyməyib, kəlis baş açıb, alaq götürüb gedir. Zəng eləyim bunun, bir qədirin prokuror aparıb, tutubdu. Tutandan sonra, elə bu çınarın dibində bir də gördüm axşam idi, bir maşın gəldi. Düşdülər, ayağıma, əlimi öhtdülər, dedim, abana, mən seyir çatı deyiləm, dərdinizi deyil. Dedi ki, bə, katıb gəlib, yerləri gəzəyib, yerdə alaq var. Getdim, gördüm ki, bir qədirin yerini alaq götürüb gedir. Dedim sizə 3 gün vaxt verirəm, 3 günə bu yeri alaqdan çıxartdınız. Bir qədiri deyicim, bıraxsınlar. 3 günə sonra getdim ki, bizim musulman, qılıç musulmandır. Qorxmasa, işləyə bilmir. Getdik ki, pambıq ilə eləyiblər ki, gül kimi, da pambıq heç şey burada alaq yoxmuş. Hər yerdə də hörmətim var. Hansı qapını açam, o qapı mənim üzümə açıqdır. Birdən mən xəstələnirəm. Xəstələnəndə bu qızlar yığışıb gəlir, ağlaşır, mama zulüm çəymişsən, ağarımsan, deyirəm, bala, ananızı ən xoşbaxt, irisli volkada ən xoşbaxt adam elə bil. Allah rəhmət eləsin, Heydər Əliyev, mənim gücüm bir ki uşağa çatardı ki, onu oxudaq, bir uşağa. Çəkim günləri var. Dedilər ki, duxlu geyim, mən də duxlu. Bir həftə duxlu geyimi öyrə gətirəm bana. Ayağım qırılırdı.